Salam, hər vaxtınız xeyir olsun, əziz dostlar, hörmətli izləyicilər. Xırdalandayıq. Qiyməti görürsüz. Əşyalı 125 mindən düşüb 115 min manata. Hörmətli izləyicilər, 10 min manat endirim oldu bu mənzilimizdə. Gördüyünüz bütün əşyalar qalmaq şərti ilə. Daş binadır, parkın yanındadır, ipotekaya yararlıdır. Yəni ki, eksperimental binadır. Millət bu binalara deyir Leningrad proyekt. Bu eksperimentalnidir bu proyektimiz. O original 3 otaqdır. Yəni otaqların görürsüz, aboyları bahalı. Yəni təmirinə söz yox. Mebelləri əla vəziyyətdədir. Hər otaqda da bir dənə kondisioner. Hörmətli izləyicilər, dostlar, baxın. Yəni spalnida gördünüz kondisioner, qonaq otağında gördünüz. Keçək o birisi yataq otağında göstərəcəm. Orada da kondisioneri var. Pol parketdir, yəni ki, mozaika parketdir. Yəni canım sizə desin, yel çəkəndir, skvaznoydur, day nə istəyirsən. Plus spalnida, spalni içində də özünün stroylu şkafı var. Onu indi göstərmədim, yəni ki, biləsiniz. Hamama ayaq yolsu ayrıdır, təmiri də gözəldir. Yəni ki, gözə gəlimli də evdir, mərkəzdədir. Keçək mətbəx hissəsini göstərək. Kupçalıdır, mərtəbəsi də idealnidir. 5 mərtəbəli binanın ikinci mərtəbəsində yerləşir. Ki, bax burada balkon hissəsidir, balkonu da göstərək. Əlaqə nömrəsi də profildədir. Zəng eləyin 115 minə, gəlin bu evi alın.